Narkotik maddelerin taksi ve kuryer xidmətləri adı altında qanunsuz dövriyəsini təşkil edən şəxslərə qarşı polis əməkdaşları tərəfindən tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyi Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat zamanı kuryer xidmətlərindən birinin işçisi paytaxt sakini Elvin Mustafayev narkotiklərin qanunsuz dövriyəsi ilə məşğul olduğu üçün saxlanılıb. Onun üzərindən və idarə etdiyi motosikletdən 5 kilogram tərkibi psixotrop maddə lərlə zənginləşdirilmiş, qurudulmuş marixuana aşkar edilib. Öncədən atacağı ünvanı bildirirdi. Mən də nəqliyyat vasitəsinə idarə etdiyim motosiklin həmin ünvana yola düşüb, qurudulmuş marixuana götürüb, sonradan bildirəcəyi ünvana aparıb yerləşdirildi. Baş idarə əməkdaşları tərəfindən həyata keçirilən digər əməliyyat zamanı paytaxt ərazisində taksi fəaliyyəti ilə məşğul olan Suraxanı rayon sakini Rəşad Salmanov da saxlanılıb. Onun üzərindən və Bülbül qəsəbəsindəki mənzilindən 21 kilogram, o cümlədən 15 kilogram heroin, 3 kilogram marixuana və narkotiklərin satışı zamanı istifadə etdiyi plastik kart aşkar edilib. Elvin Mustafayev və Rəşad Salmanov onlardan aşkar olunan narkotikləri şəxsiyyətləri istintaqla araşdırılan İran vətəndaşları vasitəsilə Qaradağ və Binəqədi rayonları ərazilərində gizlədilən yerdən ayrı-ayrı şəxslərə çatdırıb pul qazanmaq məqsədi ilə əldə etdiklərini bildiriblər. Faktlarla bağlı cinayət işləri başladılıb. Saxlanılan şəxslər barəsində həbs qəti imkan tədbiri seçilib. Bu şəxslərin daxil olduqları narko şəbəkənin digər üzvlərinin saxlanılması istiqamətində tədbirlər davam etdirilir.